Bir daha sübut olunur ki, Putin tərəfindən verilən hər hansı bir təhlükəsizlik garantiyası boş sözdən başqa bir şey deyil. Yəni bunu bizim hakimiyyət nümayəndələri deyilsin. Ümumiyyətlə, Putinlə kimsə yaxınlıq etmək istəyirsə, bütün hamı bunu bilməlidir. Həm dövlətlər bilməlidir, həm xalqlar bilməlidir, insanlar bilməlidir. Və Putin təsdiq olunarsa, böyük ehtimalla yəqin ki, təsdiq olunacaq. Halbuki elə o üzr istəyirəm sizdən və tamaşaçılardan, o elə bir yaramazdı ki, bilirsiniz, iki təyyarə, eyni JETA təyyarələr, yəni Embraer eyni vaxtda çıxıblar. Yəni ola bilər ki, yəni belə bir ehtimal da var ki, güya birinə qeydiyyatdan keçib, o birisinə əyləşə bilər. Nədir baş verən? Çünki Belarusdakı olan Wagner qrupları bu dəqiqə Belarus sərhədinə yığışırlar. Belarus xüsusi xidmət orqanları onların qaçdığını kəsmək istəyir. Və bu dəqiqələr olan son xəbərlər bundan ibarət ki, Rostov vilayətində deməli həyəcan siqnalı ilə bütün yerli güc strukturları ayağa qaldırılıb. Voronejdə o cümlədən vəziyyət belə gərgindir. Yəni Wagnerçilərin keçmiş, belə deyək, Moskvaya hərəkət trayektoriyası boyu bütün şəhərlərdə həyəcan siqnalları verilməkdədir. Yəni fiziki həyəcan During siqnalından the danışmıram. Yəni 2008 xüsusi xidmət orqanları, yerli polis strukturları, hərbi hissələr hamısı hazırlıq vəziyyətinə gətirilib. Yəni bu da baş verə bilər. Doğrudan da demonstrativ, yəni nümayişkaranə belə bir addımın atılması həm doğrudan yadımızda iyunun 23-ü Cənub hərbi komandanlığının tutulması, Prigojinin deməli generallarla görüşməsi, o cümlədən müdafiə naziri generalları ilə görüşməsi, müavinləri ilə o cümlədən Yevkurovla yadıza gəlirsə, düz 2 aydır. Düz də günə gün necə deyirlər, təqvim, yəni ay hesabı 2 aydır. Putin görünür ki, bununla qorxun, məndən qorxun. Mənə qarşı qeyri-loyallıq ölümdür. Ola bilsin ki, 2024-cü il seçkilərinə verilən siqnallardan biridir. İstənilən halda baş verən hadisələrdə, məsələn, müəyyən araşdırmağa ehtiyac olan məsələlər var. Necə oldu ki, saat 18:11-də, yəni Moskva vaxtı ilə, siz də dediyiniz kimi o Tver vilayətindəki təyyarə düşdü. Təxminən 20 dəqiqə, yarım saat keçməmişdi artıq bütün xəbər agentlikləri, hamısı başladılar təsdiq eləməyə ki, orada olub. Telegram kanalda, yəni Wagner'in Telegram kanalda, Grey kanal ki var. Onlar da hamısı eyni zamanda yəni təsdiq elədilər. Təbii ki, siz də deyən kimi müəyyən şayələr hələ də var ki, ola bilsin, bayaq da mən dedim, təyyarələrdən birinə qeydiyyatdan keçib, o birisinə əyləşib və təyyarənin vurulacağı ilə bağlı ola bilsin, onda siqnallar olub. Bu da var. Çünki deməli təyyarənin düşdüyü yerdə həm deməli terror aktının izləri var. Hər halda belə yazırlar Rusiya mənbələri və şrapnellər, yəni o şariklərinə, yəni kənardan da deməli S-300-lərin tərkibində olan şrapnellərin də olduğu, yəni təsdiq olunur. Yəni onlar tökülüblər o şariklər, çox dağıdıcı şariklər var. Yəni həm də o belə deyək də canlı qüvvəyə hesablanmış. Təyyarənin vurulması öz yerində, yəni oradan kimsə sağ çıxmamalıdır. Bu məqsədlə vurulub təyyarə. Görək hələ ki məlumatlar bundan ibarətdir. Dediyim kimi faktlar var. Rusiya rəsmi mənbələri siz elə çoxun sadaladınız da oradan da RBK, yəni Rosbiznes Consulting hamısı deməli etibarlı mənbələr götürür. Hesab olunurlar da onlar. Bunlar təsdiq eləyirlər. Nizamilər təsdiq eləyirlər, Rosaviasiya təsdiq eləyir ki, doğrudan həmin təyyarəyə keçib, həmin təyyarənin bortunda olub. Baxaq, əsas bizim Ukrayna tərəfin gözlədiyi bundan ibarətdir və Ukrayna üçün əlverişli vəziyyət nədən ibarətdir? Ukrayna üçün əlverişli vəziyyət bundan ibarətdir ki, Rusiya generaliteti artıq başa düşür ki, Putinlə heç bir razılaşma deməli nəticə verən bir şey deyil. Yəni Putin terrorçudur. Özü də terrorçudur. Yəni birbaşa terrorçudur. Nəinki terror dövlətinin başçısıdır. Həm də terror əməllərini həyata keçirməyə əmr verən şəxsdir. Bu mənada dediyim kimi, yəni Belarusda Wagnerin əsas qüvvələri yığılıblar.
gələn son məlumatlar bundan ibarətdir ki, onlar Rusiya sərhədinə tərəf hər halda düşərgələri bağlayırlar, yola çıxırlar. Yəni bunlar təsdiq olunan məlumatlardır. Belaruski Qayun bundan bağlı Telegram kanalında hər 20 dəqiqədən yarım saatdan bir məlumatlar verir və o marşrut boyu, yəni Moskva marşrutu boyu Rusiyanın silahlı qüvvələrinin, daxili qoşunların, Rosqvardiya deyirlər də bilirsiniz. Yəni və polis hərbi hissələrinin tam hazırlıq vəziyyətinə gətirildiyi təsdiq olunur. Ərəm bəy, bəli, heç şübhəsiz ki, yəni müxtəlif konspirasiyalar olacaq. Yeri gəlmişkən mən izləyicilərimizə xatırlatdım ki, Amerika Birləşmiş Ştatları hələ Dövlət Departamenti hələ dünən öz vətəndaşlarını Belarusu tərk etməyə çağırmışdı. Özü dərhal tərk etməyə. Hələ açıq qalan sərhədlərdən, yəni hansısa bir canlanma, bir təxribatın baş verməsi istisna olmur masanın üzərindədir. Amma diqqəti başqa bir şey məqamda çəkir. Yeri gəlmişkən Prigojin özünə mənsub olan, yəni yaxın olan Bozona Telegram kanalı da təsdiqlədi ki, ölənlər arasında Yevgeni Prigojin olub. Yəni diqqəti çəkən odur ki, eyni gündə, yəni bu dırnaqarası qəzanın yaxud suiqəstin baş verdiyi bir gündə, teraktın yaxud bu qəstin baş verdiyi bir gündə eyni zamanda Prigojina yaxınlığı ilə tanınan və iyun qiyamından sonra tamamən yoxa çıxmış general Suravikindən də xəbər gəlib. Bütün bu 2 ay ərzində biz Suravikini heç bir tədbirlərdə görmürdük, ondan heç bir xəbər yox idi və ABŞ kəşfiyyatına istinadən mənbələr xəbər verdilər ki, Suravikin ola bilsin ki, ifadə verir, o həbsxanada olmuş ola bilir və s. Amma artıq bugün Rusiya mətbuatı yazır ki, Suravikin də öz işindən çıxarıldı və o, beləliklə, hava qüvvələri, RIA Novosti xəbər verib ki, o hava qüvvələri baş qərargah Air Force Chief, bilmirəm, hava qüvvələrindəki vəzifəsindən azad edilib. Bəli. Fərqli mənbələr təsdiq etdilər, bəli. İzahat verməyinlə təsdiq edirlər və hərbi kosmik qüvvələr deyirlər onlar. Vayna kosmiski. Rus dilində onlar vayna kosmiski silı deyirlər. Oradan da etməyə bildirilir. Tək ondan bitməyib məsələ. Məsələn, 106-cı diviziyanın Baxmutda əsas diviziyanın komandanı Selivestrovda büyünlər həbs olunduğu bildirilir. Yəni, bu da təsdiq oldu. Hər halda Rusiyanın belə deyək, hərbi hərb maşınında təyinatlar, həbslər davam edir. Sonra da bir polkovnik Polyakov var, yəni Müdafiə Nazirliyinin FSB tərəfindən təyin edilmiş müəyyən bir kuratordur, onların informasiya siyasətinə görə cavab deyir. O da yoxa çıxıb, o da nəsə başına əkiblər, yəni nəsə belə məlumatlar gəlir ki, o da həbs oldu. Suravikindən bağlı, bəli, tək Amerika kəşfiyyatı demir, Venediktov da yəni təsdiq elədi ki, belə bir məlumat var. Yəqin yaxın günlərdə həmin o əmir açıqlanacaq. Hərbi kosmik qüvvələrin komandanı vəzifəsindən azad edilib, özündən ifadə alınıb ki, bundan bağlı hələ bir heç bir məlumat verilmir. Bilinmir ki, izolyatordadır, yoxsa evdə ustağıdır, yəni belə məlumatlar da gəlir. Nəsə böyük hadisələr baş verir. İndi İngiliz parlamentinin, Böyük Britaniya parlamentinin deputatın deməli şərhini oxuyurdum. Putin bütün dünya elə bir ki, vızı verir. Yəni, belə bir hansısa bir çağırış verir, hansısa radikal addımlar atmaq çağırışlarından xəbər verir bunun bu hərəkətləri. Çünki eyni vaxtda bir neçə belə məsələ, həm də bilirsiniz, bugün yenə Moskvaya dronlar düşüblər, Putin çox başı bəlalı, başı qəzalı bir vəziyyətdədir və fərqli məlumatlar. Məsələn, Müdafiə Naziri deyir ki, Moskvaya 3 dron gəlib, 3 dron gəlib ki, 3-ünlə vurmuşuq. Şəhər meriyası xəbər verir ki, 2 dron gəlmişdi, birini vurmuşuq, birini vura bilməmişik, dəyib yenə Moskva City kompleksinə. Amma belə bir necə deyərlər, idarə olunmaz vəziyyətə keçir yəqin vəziyyət. İndi görək, o yerli ikinci eşalon komandirlərinə qərar verəcəklər. Belarusda olanlar, təbii ki, Amerika kəşfiyyatı elə belə çağırış etməmişdi. Bir neçə ay əvvəl də etmişdi yadımızdadırsa, aprel ayı idi, yoxsa mart ayı idi, belə bir çağırış eləmişdi
Belarusdan Amerika vətəndaşlarının çıxması ilə bağlı. Amma bu dəfəki çağırışı əvvəlkindən daha necə deyərlər, kəskin formada idi, daha radikal formada idi və xahiş etdi ki, Amerika Birləşmiş Ştatlarının vətəndaşları çox qısa bir zamanda Belarus ərazisini tərk etsinlər. Yəni, bunlar da oradan faktlardır. Və baş verənlər, ya ola bilsin, Belarusda da nələrsə ola bilər. Bilirsiniz, mən bu xəbərlərə baxıram Interfax-a. Deməli, Interfax deyir ki, hadisə yerində artıq Fövqəladə Hallar Nazirliyi iş aparır, bütün kömək göstərilməkdədir və bütün 10 cəsəd tapılıb, aşkarlanıb. Valla, mən 22 noyabr Qarakənd faciəsinə bağlı film hazırlayanda bütün bu detalları, adamları danışdırırdım, hadisə yerində görənlər və s. Yəni, əslində, onların gəlməyi heç də izini tapmaq, teraktın, mümkün terror aktını araşdırmaq yox, sadəcə izləri itirmək olur. Yəni, əgər axıra dək nələrsə yanmıyımsa, yandırmaq, söndürmək və s. Yəni, burada aydındır ki, bu həmin bir, elə bir hadisədir ki, onunla bağlı biz heç zaman, belə deyək, onsuz da inanmayacaq da hakimiyyətin... Ona qədər heç zaman bilməyəcək, bəli. Bəli. Çünki bu... Bilirsiniz, əslində, mən, siz dediniz ki, bayaq bu göstərmək istəyir ki, hamı məndən qorxsun. Mən əslində bunu bir zəiflik kimi görürəm. Ona görə ki, baxın, biz xatırlayırıq ki, qiyamın dərhal sabahsı günü Putinin çıxışı olmuşdu. Və o çıxışında bu ifadələri işlətmişdi ki, bəs dövlət xəyanəti, xəyanət edənlər cəzalandırılacaqlar və s. Yəni, cinayət işinin açılmasını demişdi. Demişdi ki, cinayət məsuliyyəti daşıyanlar var. Yəni, əgər sən güclüsənsə, əgər sən növbəti qiyamlardan qorxmursansa, sən bunu məhkəmə yolundan həll edərsən. Əgər cinayət məsuliyyəti var, adamın məhkəməsini başla. Bütün ölkə görsün, bütün dünya görsün ki, Rusiyada qanun var, məhkəmə var. Amma baxız, ona qarşı bir cinayət işi də açılmadı, Prigojinə qarşı. Ortada ölənlər var idi. Nə qədər qiyamda onun üstünə vertolyot göndərilmişdi? Neçə nəfər ölmüşdü rus təyyarəçilərindən? Bəli, bəli, onların da, yəni onların da qanı əldə yerdə qaldı. Onunla da bağlı bir cinayət işindən ümumiyyətlə xəbər olmadı ki, vardı, yoxdu. Daha sonra biz ümumiyyətlə Sankt-Peterburqda bir zirvədə Zirvə, Afrikanın zirvə samiti keçirilirdi, orada Prigojinin şəklini çəkmişdilər ki, o əlində, nə bilim, şampan bakalı edən və s. Yəni, hamısı, belə deyək də, kriminal dünyasında həll olunan kimi həll olunur. Və bugün, nədir bu? İkinci məsəl üçün təyyarə sağ-salamat gəlib çatıb Sankt-Peterburqa, amma bu təyyarə isə Sankt-Peterburqdan Moskva arasında qalıb partlayıb. Yəni, partlayıb deyəndə ki, əslində göz şahidləri deyirlər ki, onun partlamasından əvvəl iki səs eşidiblər, yəni ola bilsin ki, bu raket olub, S-400 olub, nə iləsə vurulub, yəni ondan sonra partlayış olub. Yəni, belə, mən əksinə bunu məhz zəif bir liderin adımı kimi dəyərləndirirəm ki, yəni sən göstərirsən ki, Rusiyada qanun deyilən bir şey yoxdur və elə demək ki, sən onu doğru edirdi Prigojin, elə sən qiyam yolu ilə də devrilməlisən. Təbii, razıyam sizdən, Sevinç xanım, 100% razıyam. Əvvəla dediyiniz kimi ki, o hadisə yerinə gələnlər ki, izlətirmək, yəni bu sübut olunmuş, dəfələrlə sübut olunmuş hadisələrdə, hətta mən deyərdim, məsələn, 2010-cu ildə yadıza gəlir, 10 apreldə ki, Polşanın bütün elitası Smolenski havalimanı yaxınlığında vurulmuşdu, TU-154 təyyarəsi. Orada da, yəni, sübut olunmuş, hətta çəkilişlər var, video materiallar var ki, ölməyənləri də öldürürdülər. Yəni, axıra qədər hamısı məhv edirdilər və hətta orada bir çox biabırçı bir soyğunçuluq da baş vermişdi o adamlar, yəni vəzifə şəxsləri idi onların. Pul kisələri itdi, yəni çoxlu-çoxlu belə məsələlər baş verdi. Təbii, bir qayda olaraq, yəni bu Rusiya izidir, yəni bu terror dövlətinin hərəkətidir. Təbii ki, dövlət başçısı əgər belə bir göstəriş verirsə, bu onun sırf zəifliyindən irəli gəlir və yaxşı olan nədir? Yaxşı olan bundan ibarətdir ki, artıq həm Rusiya establishmenti, siyasi elita, həm də generallar başa düşürlər ki, Putinlə hər hansı bir danışıq, elə Putinlə danışıq xatirdəndir.
İstənilən halda qərarı yenə öz qisasçılığı ilə, öz nümayişçilərinə qisasçılığı ilə verəcək və verməkdə davam edir. Bu bütövlükdə, yəni yenə də Kremlin, Moskvanın, o cümlədən Putin imperiyasının özünün şəxsi qurduqca böyük bir əhatəsi var. Onların dağılmasına yəqin ki, bir katalizator rol oynayacaq. Və yenə də qayıdaq ona ki, heç hadisədən yarım saat keçməmiş bütün rəsmi kanallar, yəni İTAR-TAS o cümlədən, Rus zimilər, nə bilim, Rus aviasiya, bütün strukturlar ki, təsdiq elədilər ki, doğrudan da orada olub, yəni orada olub, təsdiq eləyirik. Hamısı, yəni bu qurulmuş, necə deyirlər, əvvəlcədən hazırlıq görülmüş bir məsələdir. Bunları heç düzdür, hipotezalar dediyimiz kimi siz də dediniz, mən də deyirəm, çoxdur. Yəqin yaxın, adətən bilirsiniz də avia qəzalar olanda müəyyən vaxt istəyirlər ki, hə, deyək, amma indi orada deyirlər, filan kəsin başı yerində deyil, filan kəsin nəvim sifəti nəvim tanınmır filanda, amma hamısı artıq göndərildi ekspertiziya, hamısı təsdiq olundu, 10 nəfər bir bort provadnica, deməli bir qadın, 2 pilot, 7 nəfər də bunlar. Yeri gəlmiş Arlanda erməni də var, Markaryan, onun dəstəsində baş kəsənlərdən biri də oradadır. Biri də Dmitri Utkindir. Əslində, Utkinin elə ləqəbi Wagner'dir, ona görə o qrupu da Wagner adlandırdılar və o da Wagner'ın əsas rəhbərlərindən biriydi. Yəni, sizcə bu Wagner'la bağlı məsələ necə dəyişmiş olur? Yəni, onun iki əsas lideri aradan götürülür. Hansı, nə deyir bu Wagner'çilərə? Tək iki əsas lideri deyil, təhlükəsizlik xidmətinin rəhbəri də orada deməli öldürülüb. O şəxs ki, deməli bütün o cümlədən Prigojin və Utkin, Dmitri Utkinin yer dəyişmələrinə cavab deyil şəxsdir. O da aradan götürülüb, orada olub yəni. Nə xəbər verir? Ondan xəbər verir ki, görək bu komandirlər toplaşıblar Belarusda, yerdə qalan o hərbi hissələr. Belə bir, məsələn, versiya gəlir ki, yeni qurumlarla Afrikaya girmək istəyirlər. Afrikaya girmək, yəni bilirsiniz, Müdafiə Nazirliyi yeni fərdi hərbi hissə yaradıb, adı da Reduttur və Wagnerçilərə təklif edilib ki, elə həmin şərtlərlə Reduta da keçə bilərsiniz. Yəni o daha çox nəzarətdə saxlanıla bilən qrupdur. Elə bilirəm, bu gecə hər halda Belarusda da müəyyən Amerika kəşfiyyatı belə demirdi bunu. Yəni Amerika diplomatik strukturlarına görə çağırdılar Amerikalıları ki, nələrsə olacaq. Yəni bilirdilər yəqin ki, əvvəlcədən bilirdilər, təbii ki, bilirlər. Bu gecəki veriləcək qərarlardan çox şey asılı olacaq. Wagner'in ikinci eşalon komandirləri, yəni batalyon komandirləri yerlərindədir. Dmitri Utkin rəsmi komandirdir, Wagner'in komandiridir, ona muzikant da deyirlər, yəni bəstəkar Wagner'ə görə. Amma Xazeyin, yəni lider, təsisçi, nə bilim, müəllif, memar, təbii ki, Prigojindir. İndi bu cütlüyü həm də təhlükəsizlik xidmətinin rəhbərində aradan götürülməsi, o grey zona dediyiz, siz də dediniz, o seri zona, yəni boz ərazi saytında verilən baş sağlıqlarında yazırlar ki, biz bunu belə qoymayacağıq, bu hadisəni törədən Putindir. Dalbadal orada yazılar gedir və onlara yaxın olan telegram kanallar, mən özüm şəxsən izləyirəm, bax belə çağırışlar var. Yəqin hadisələr hər halda bu baş verən müəyyən mənada həm də Rusiyadakı üsyanları mı deyim, ixtişaşları mı deyim, yəqin ki, tezləşdirəcək. İzləyicimiz burada yazır ki, bunlar hamısı mifdir, o sağdır. Bilirsiniz, yəni bu cür söhbətlər illərdən davam eləyəcək. Mən 20 noyabr yenə də Qarakənd faciəsində çox adam heç inanmırdı ki, o adamlar ölübmü, sağdır. Məsələn ki, mənim anam elə dünyasını da dəyişdi. İnana ki, o atam nə vaxtsa qayıdacaq. Çünki o da tapılmamışdı və s. Yəni, bilirsiniz, mən əvvəla unutmamalıyıq ki, bu gözlənilən idi, bu bir şok deyil, bu bir dünya üçün sürpriz deyil. Yəni, bu aydın idi ki, bir mafiozi o biri mafiozini yığışdıracaq, aradan götürəcək, bu yalnız vaxt məsələsidir. Və digər tərəfdən də bugün Moskva özünə lazım olan
Əlbəttə ki, bax nə qədər yalanlar oldu 22-23 iyundan bu yana, bu 2 ay ərzində biz nə qədər yalanlar eşitdik ki, göyə Lukaşenko oradan deyirdi ki, artıq Belarusdadır, artıq Wagnerçilər gəlibdir, kəşfiyyat deyirdi ki, yoxdur orada Wagnerçilər hələ. Daha sonra bizim deyirdi, burada minlərdən var, üstündən yalnız bir ay keçəndən sonra məlum oldu ki, orada onlarla Wagnerçi toplanıb. Yəni, bu yalanlar, yalanlar, yəni faktiki olaraq göyə ki, məsələ, yaxud Wagnerçilərdən bir hədə düzəltmişlər, təhlükə düzəltmişlər ki, onlar Polşaya gedəcəklər, Lukaşenko deyirdi ki, bizim artıq gedəcək, turist kimi gəzmək istəyirik, yəni Polşanı işğal edəcək, orada gəzəcək və s. Yəni, güya Wagner'dan istifadə olunaraq ikinci cəbhə açılacaqdır. Amma biz əlbəttə bütün bu hadisələrin, bu yalanların içərisində bir motivi görürdük. O da odur ki, Putin Prigojinə bağışlamayacaq. Yəni, onun ən dostu olmasına baxmayaraq, ən belə qardaşlığı olmasına baxmayaraq, yəni, onun ən yaxın adamlardan biriydi də. Ki onu bağışlamayacaq və ona görə ki Putin üçün vacib olan nə dostluq deyil, nə Rusiya deyil, nə dövlət maraqlıdır, özünün hakimiyyətdə qalmasıdır. Yəni, əgər bu mənim hakimiyyətimə bir təhlükə törədibsə, başqaları artıq fikirləşir ki, demək ki, hakimiyyəti bu cür asanlıqla devirmək olar, elə devrilməlidir də ona görə onu aradan qaldırmalıyım və bugün bu baş verdiyi təxmin edilir. Yo, təbii ki, Sevinç xanım. Putin, ifadəm öncə üzr istəyirəm sizdən və dəyərli tamaşaçılardan, Putin alçaldılmışdı, Putin aşağılanmışdı. Yəni, bunlar bağışlayan deyil və elə bayaqdan təbii ki, hamımız informasiya kanallarında nəsə axtarırıq. Orada bir, deməli, mən görməmişdim onun o müsahibəsini. Jurnalist soruşur ki, siz bağışlamağa, hər şeyi bağışlaya bilirsiniz. Deyir, hər şeyi bağışlaya bilərəm, amma məni aşağılamağı bağışlaya bilmirəm. Bir şeydə mən bağışlaya bilmirəm məni aşağılayanda, alçaldanda. Təbii ki, alçaldılmışdır Rusiyanın, deməli, özün 20 neçə ildir də, 99-cu ildən üzvəri 24 ildir. Putin aşağılanmışdır və təbii ki, bu qisas olacağı, indi konspirologiyalar olacaq da, 2-ci Dünya müharibəsindən sonra da yadıza gəlir deyirdilər, nə bilim, 80-ci illərə qədər Hitlerlə Argentinada yaşayırdı, Borman, nə bilim, Meksikada idi, filankəs filan yerdə idi. Belə şeylə təbii ki, konspirologiyalar, güya dünya, nə bilim, idarə eləyən masonlar bunu fikirləşdilər. Belə adamlar həmişə var və olacaqlar. Təbii ki, belə variant ola bilər. Heç kəs demir ki, 100% necə deyirlər elə deyir, amma bu qisas olacağını kim bilmirdi ki, Litvinenko-nun getdilər, sonra nədir, Skripal getdilər, Plutoni ilə zəhərlədilər Londonda, Böyük Britaniya kimi bir ada dövlət, qorunan bir ada dövlətə əgər bu şəxsi qisası ilə, çünki bilirsiniz, həm Polkovnik Litvinenko və Skripal o adamlardır, Berezovskin öz üzr istəyirəm ifadəmə görə, hamamından asmaq, bunlar o adamlar idilər ki 99-cu ildə Putin Patrushev birliyi necə ki, Volqodonskda Moskvada evləri partlatdılar, yıxdılar Çeçenlərin üstünə və Çeçenistanın demək olar ki, yerlə yeksan eləyib bu indiki bu yaramaz tayfanı, yəni elə tayfa deyirlər, Çeçenlər də teyf deyirlər. Kadırov tayfasını gətirdi yığdı ora, yazıq Çeçenlər də son 20 ildə nələrin əziyyətlərini görürlər. Yəni oxuyursan onların hesabatların, insan haqları hesabatların dəhşət. Belə qisas olacağına yəni şübhə yox idi. Bunu yəni burada bir yenilik yoxdur. Burada heç bir konspirologiya da yoxdur. Yəni bu konspirologiyaları fikirləşənlər təbii ki, həmişə fikirləşirlər. Cənab. Siz əslində... Buyurun. Əslində, yəni, bu... Yəqin ki, Prigojin özü də ora... Yəni, Prigojin ümumiyyətlə o qərarı verməsi ki, o Rusiya qayıtsın, bu çox təhlükəli bir, riskli bir qərar idi. Və adam faktiki olaraq ölümü... Gözə alıb gedirdi də Rusiyaya. Aydındır ki, sən bu cür qiyamdan sonra ki, mən gedəcəm, Rostovdan gedirəm Moskvaya və s. bu səni bağışlanmayacaq. Amma görsən, və xatırlayırıq ki, biz əslində Moskvada, Kremlədə olan görüşdə, ki, o görüş haqqında Kreml üstündən günlər keçəndən sonra xəbər vermişdi.
Avropa bir gazete diye yani Republika'yı da hansı başka bir gazetede onlar yazmışlar ki iki hafta evvel aslında Kreml'de böyle bir görüş olup Wagner ve yanında 30 nefer adam getirmişti Putin'le bunların görüşü olup yani bilirsiniz aslında daha sonra ise mesele Dmitri Peskov vaxtında bunu yalanlamışdı. Avropa qəzeti yazandan sonra yazmırdı, demişdi ki, bəli, doğrudan da belə bir görüş olub. Yəni, Putin'də hər halda bir inamsızlıq vardı, bir diskomfort vardı. Əgər bunları gizlədirsən, açıqlamırsan, demək ki, sənin istədiyin məcrada getməyib söhbət. Demək ki, nəticə sənin görmək istəmədiyin bir nəticədir və yadımıza salsaq, Wagner kifayət qədər vaqal idi, adam hər gün öz audiolarını, öz videolarını paylaşdı və onun dedikləri doğrudan da sadə rus mujik, nə bilim, vətəndaşının ürəyinə də, beyninə də yol tapırdı da. Deyirdi ki, sizin balalarınız ölür burada. Biz, nə bilim, deyirdi, kifayət qədər Ukrayna kişisini öldürmüşük. Gəlin, daha çıxaq gedək, daha müharibəni bitirmək lazımdır. Apara bilmirik müharibəni və s. Xainlərdən danışırdı ki, Rus ordusunun içərisində xainlər oturub rəhbərlikdə. Şaygu deyirdi, getməlidir. Gerasimov getməlidir. Çünki bunlar əslində müharibəni aparmış. Onlar Şaygu üçün xatırlayır ki, Prigozhinin bir sözü var. Deyirdi ki, müdafiə naziri Şaygu, Sergey Şaygu bu müharibəni sadəcə olaraq bir ulduz qazanmaqdan, marshal olmaq üçün başlayıb. Yəni, bunlar hamısı əslində bu adam nə qədər baş kəsən olsa da həqiqət idi. Və rusların gözünü ən yaxşı açan elə Prigozhin özü idi. Elə deyilmi? Bütün bu propagandanın, təbliğatın içərisində. Heç olmazsa buna görə və əksəriyyətin gözündə o həqiqətən də onlar üçün bir patriot idi, vətənpərvər idi. Yəni, belə baxanda bu adam özünün Ali Başkomandanının qərarını yerinə yetirir. O başqa məsələ ki, sən Ali Başkomandanın özü kriminaldır, cinayətkardır və bu müharibə də cinayətkar müharibədir. Amma yəni, Rusiya prizmasından bu onların qəhrəmanı idi. Və mənə elə gəlir ki, sabah səhər Rus vətəndaşları oyananda və televiziyalarında da bu xəbərləri görəndə ki, artıq təsdiqləndi, bax, o Prigozhin, Putinin qərarını yerinə yetirən adam, elə ehtimal ki, Rusiyanın rəhbərliyinin özü tərəfindən bu aktla öldürülüb. Onlar əminəm ki, bu sualları özlərinə verəcəklər ki, necə olur axı, doğrudan da bu nəyin müharibəsidir? Əgər sən mənim qəhrəmanımı öldürürsənsə, demək ki, bu müharibə hamısı feykdir. Demək ki, bu tamam başqa şeylər uğrunda gedən müharibədir. Razıyam Sevinç xanım, Le Figaro yazmışdı, yəni Fransız qəzeti yazmışdı, yadınızdadır. Sayın 29 görüşüblər, sonra Peskov da daim biri görüşüblər, Ceyil 11-i. Bunlar təbiidir və doğrudan da Rusiyada qarşılıqlar üçün, qarşı durmalar üçün cəmiyyətdə bir yaşlı şıx yandırıldı bu Prigozhinin təyyarəsi məhv edilməklə. Nədən ibarətdir? Çünki bilirsiniz, diktatorların necə deyim, onların o anormallığı ondan ibarətdir ki, onlar başa düşmürlər ki, cəmiyyətdə baş verən bütün hadisələr onlar cavab edirlər. Və Rusiya ictimaiyyəti, adisiz dediyiniz kimi, Tambov vilayətində, nə biləm, elə Tver vilayətində, keçmiş Qorki vilayətində, oradakı orta səviyyəli, lap tutaq ki, kənd müəllimi, elə lap siyalı olsun da, televizora baxan və izləyən, siyasi həyatı izləyən insan bilir ki, Rusiyada Putin'dən başqa bu tipli qərarları verməyə ikinci adam yoxdur. Və təbii ki, bu qarşılıqlar dövrünə aparır, təbii ki, qarşı durmalara aparır və təbii ki, siz də dediyiniz kimi, indi düzdür, ətrafında müəyyən üfürmələr, şişirtmələr olsa da Prigozhin Rusiya-Ukrayna müharibəsinin qəhrəmanıdır, Rusiya tərəfdən qəhrəmanıdır və doğrudan da Ukraynanın işğal olunmuş bütün, belə deyək, ikinci, yəni keçən fevraldan üzbəri ərazilərinin işğal edən hərbi qurumlar Prigozhin və onun o Wagner dəstəsinin bir əsas olaraq onların, belə deyək, xidmətidir. Bu mənada təbii ki, Rusiyada bu suallar doğrulacaq və deyirik, siz də deyirsiniz, mən də deyirəm ki, müəyyən ixtişaslar və qarşı durmalar və suallar verilməsi dövrü başlayır. Necə ki, siz deyirsiniz ki, damat başlayır fikirləşmə, bu nəyin müharibəsi daxı? Qəhrəmanımız da elə baş qəhrəman, o bir qəhrəmanımızı əsl döyüş meydanından gələn qəhrəmanı öldürdü. Yəni, bu nəsə bir saxta bir müharibədir, bu nəyəsə elə özlərinin məsələsidir görünür. Yəni, burada bir yəni görsənəm budur, sizdən mən %100 təbii ki razıyam,
İxtişaşlar dövrü başlayır Rusiyada və dediyimiz kimi Rusiyada düşünmə qabiliyyəti olan hər bir insan, hər bir general, hər bir nə bilim quru qoşun növlərinin komandanları başa düşürlər ki, daha da təsdiq olunur ki, Putinlə razılaşma elə Putinin sözündən başqa, boş nə bilim havadan başqa bir şey deyil. Bilirsiniz, bu istər-istəməz bizə Azərbaycanda Rövşən Cavadov məsələsində xatırladır. Onu da bir qiyam elədilər, adını qiyam qoydular və beləliklə aradan qaldırdılar. Əslində, oxşarlıqlar həqiqətən çoxdur. Məsələn, bugün Putin üçün, Putinin Prigojinin gözü götürməzdiyi, onun həm də bir parlaq qəhrəman kimi qəbul olunması idi. Və əslində, eynisini biz Heydər Əliyev və Rövşən Cavadov haqqında da deyə bilərik ki, o qoca Heydər Əliyevin yanında ki, ümumiyyətlə müharibəyə getməyib, öz hərbi mükəlləfiyyətdən qaçıb, öz doğum kağızını dəyişib ki, orada getməsin, əskərə getməsin. Amma Rövşən Cavadov isə qəhrəman idi, milli qəhrəman. Var, bəli, təbii ki, belədir də, həmişə belə olur da. O tipli qəhrəmanlar, bəli, sizinlə razıyam. Analojiya təbii ki, çox udaşını, yəni bir uğurlu analojiyadır. Bəli, özünü övlətin, millətin sahibi, lideri, onun qurucusu, dövlətin yaradıcısı hesab edənin birdən-birə qarşısında xalqın rəğbətin qazanan bir döyüş meydanından gəlmiş, yaralı və problemləri bilən bir nəfər olur və təbii ki, bu mane olur. Onun qəhrəmanlığı bu mistik qəhrəmanlığa, kağızdakı qəhrəmanlığa, televiziyadakı qəhrəmanlığa bir kölcə salır və həmin kölcə təbii ki, onu necə deyirlər, qıcıqlandırır, gecə gündüz ona rahatlıq vermir. Təbii ki, sizin analogiyanız %100, yəni uğurlu analogiyadır. Belə hadisələr bir qayda olaraq baş verir. Məsələn, danışardım Ukrayna ilə bağlı, təbii ki, insanlarımız tanımırlar. Belə şeylər Ukraynada da baş verir. Necə aradan götürməkdə, neytrallaşdırmaq? Yəni, heç bir qanun işləyən ölkədə bu cür yatırıl, bu cür həll olunmur məsələlər. Bu, məhz kriminal dünyasında bu cür həll olunur ki, başını ye. Və Rusiyanın tarixində o qədər məhz aviasiya vasitəsilə baş yeməklər var ki, bax, mən biraz əvvəl elə 20 noyabr Qarakən faciəsinin adını çəkdim. %100 orada Rus əskərləri əvvəldən də gəlib, axırda da gəlib, işi bitirirlər də nə. Günü bugün də Rusiya Azərbaycanı hədələyir. Məsələn, bugün Füzulidən Bakıya uçan təyyarə ilə bağlı radio maniyələr yaradırlar və s. Yəni, o qədər bunlar üçün biz bir şeyi sən də keçirirsən sizə təcrübədən və uğurludursa, sən əlbəttə ki, onu kalka kimi hər yerdə də tədbiq eləməkdə davam edirsən. Hər halda mən şəxsən yadıma gələtə verişlərdə deyirdim ki, yəni Prigojin Putinə ən hələ ki, ən yaxşı alternativ kimi görsən. O başqa məsələ ki, 22-3 iyun qiyamından sonra Qərbin əsas narahatlığı məhz nüvə silahı ilə bağlı idi ki, bax, nüvə kimiyə düşəcək, yəni bu baxımdan narahatlıq bundan ibarət idi. Ola bilsin ki, kimlərsə hətta bir rahatlıqla nəfəs də aldılar ki, yaxşı, bu qiyam da bitdi. Hər halda Putinin başı xarab olsa da başa düşür ki, nüvə bombasını atmaq sən özü məhv edəcək, bütün dünya məhv olsa da. Amma belə baxanda, yəni Rusiya üçün, Rusiya 100 minlən çox, bilmirəm, 10 minlərlə sənin əskərin həlak olub, ölüb. Və sən öz qəhrəmanını bu qədər cəmaatın gözü qarşısında məhv eləyirsən, nə var, nə var Ali Baş Komandına, belə deyək, kör baxıb. Əslində, biz, bilirsiniz, Rövşən Cavadovun, məsəl üçün, dili fərqli idi. O doğrudan da istifaya da çağırırdı, korrupsiya son qoyacaqsan deyirdi, ölkə belə idarə oluna bilməz. Prigojin bunların heç %1-ni demirdi. Prigojin Putin adını çəkmirdi. Prigojin maksimum yenə də Şaygu və Gerasimovla idi davası, elə deyilmi? Bəzi yerdə haradasa bir söz işlətmişdi ki, nə bilim, Starin söz deyəcəm burada, nə bilim, filankəs və
blogerlər deyirlər ki, hə, bu star filan kəs deyəndə məhz Putin nəzərdə tutur. Amma adam fakt faktlığında qalır ki, o Putin adını çəkmirdi. Ümid edir ki, Putin məsələni həll edəcək. Və əslində biz də çoxlarımız da düşünürdük, yəni müharibə gedəndə deyir ki, atı dəyişməzlər. Yəni sən burada müharibə aparırsan, necə ola bilər ki, sən bu Wagner'ın rəhbərini başsız qoyursan? Bəs sənə Wagner'çılar lazım deyilmi? Bəs sən axı ruh düşkünlüyü yaradırsan öz ordunda, öz əskərində, öz Wagner'ında? Tək Sevinç xanım Wagner'də yox. Ümumiyyətlə, doğrudan da təbii ki, düz deyə motivasiya azdır Rusiya tərəfdə. Amma doğrudan da orada beyni yuyulmuş hərbçilər var. Onlar doğrudan da düşünürlər ki, güya Rusiya Ukraynada müəyyən bir nazizm var, güya bir nəsə bir milli ayrı-seçkilik var, rus dilində danışanları güllələyirlər. Yəni beyni yuyulmuş insanlar var və həmin o beyni yuyulmuş insanlarda da sual yaranır da. Çünki axı Wagner bunlar üçün necə deyərlər, nümunə idi. Nümunədir, hələ də nümunədir. Çünki dediyim ki, məsələn ən ağır döyüş bölgələrində onlar alıblar. Məsələn Severodonetsk şəhərindən ki, bağlı ağır döyüşlər getdi keçən may ayı, iyun ayı. Sonra Baxmutla bağlı yadınıza gəlir 7-8 ay. Hər halda Wagner'in belə deyək də düşməndilər, yaramazdılar. Allah rəhmət eləməsin deyirik, amma bununla da belə, yəni ordunun içərisində müəyyən bir məsələn bir ümid olur da, yəni biz mən şəxsən döyüşdüyüm üçün bilirəm. Görsən deyirsən ki, falan yerdə məsələn bir bizim bir kəşfiyyat qrupumuz, bir hərbi hissəmiz var. Ən ağır məqamda ona heç olmasa söykənə bilərik. Yəni onları dəvət eləyə bilərik döyüş zonasına. İndi bunlar da axı yoxa çıxır. Və dediyim kimi əsas problem, yəni Rusiya üçün Putin əslində zəif olmağı və Putinin strateji olmamağı çoxdan məlumdur. Avropanın mərkəzində sən gəl, sərhədlərin tanıdığın və ona nüvə silahların ondan daşıdığın üçün garantiyalar verdiyin bir ölkənin yarımadasına gir, sonra da onun şərq torpaqlarına gir ki, nə bilim, sizə mən sizi qoymayacağım, nə bilim, nazist olasınız, istəmirəm sizi, nə bilim, NATO üzvü olasınız, Avropa Birliyinə girməyəsiniz. Təbii ki, nə Putin, nə də onun orbitində fırlanan o düşüncəli diktatorlar heç biri strateji düşüncə sahibi deyirlər. Bugünkü günlə yaşayan, taktiki gedişləri bacaran və bunu, belə deyək ki, mətbuatı, müstəqil mətbuatı ki, əllərini alıblar, və yandaş mətbuat var, gör bunu böyük bir qəhrəmanlıq kimi təqdim eləyirlər. Məsələn, bizə də eyib tutanlar olub, məsələn, şəxsə mənə də eyib tutanlar olublar. Hə, niyə verdiniz hakimiyyəti, niyə verdiniz, siz də bunları bir şey eləyə bilərdiniz, nə bilim, filan şey eləyə bilərdiniz, Heydərə nə bilim, Elçi bəy istəsəydi aradan götürərdi, nə bilim, nə olardı. Hər an görürsən ağzınamı başa düşmək istəmirlər ki, biri var doğrudan demokratik düşüncəli insanlar, sağlam insanlar və bunlar cinayətə getmirlər. Amma Putin bugünkü hərəkəti ilə o cümlədən, yəni bu təyyarənin, bu CETA, bu nədir, Embraer-ın vurulması ilə bağlı sübut etdi ki, yəni mən özüm terrorçuyam. Yəni deyirlər terroru maliyyələşdirən dövlət, adın fərqli-fərqli parlamentlər qoyurdu. Bu adam indi deyir ki, yox, elə banditin yeşəsi mənəm, birinci bandit mənəm və bir çağırış eləyir. Və yəqin oxuduz ya gördünüz, Amerikanın ilk reaksiyası Biden idman zalından yenə də bir istisna ilə bildirmişdir ki, biz heç nəyə təəccüblənmirik. Yəni artıq Rusiyanın belə olacağı və ixtişaşlar dövrünə keçəcəyi ilə bağlı, o cümlədən yəqin ki, Belarusda da hansısa bir ola bilsin də, indi demirik, böyük qarşı durmalar filan olacaq, amma hər halda nəsə bir hərəkət etmək istəyənlər olacaq. Çünki onların da yığdıqları komanda da banditlərdir, türmələrdən götürdükləri banditlərdir. Bunlarla bağlı indi yaxın yəqin ki, bir günə, iki günə vəziyyəti biləcəyik. Dediyim kimi faktlar var, aşkar faktlar var, yarım şayələr var və bir də şayələr var. Bayaqçı dostumuz dediniz ki, tamaşaçımız yazıb ki, dostumuz yazıb ki, bunlar hamısı nə bilim, indi güya Prigojin sabah Meksikada tequila içəcək, ya bir üsün nə bilim, Kaliforniyada gəzəcək, ya Miami-də nə bilim, Katerdə üzəcək Atlantik dənizində, okeanında. Bunlar da var, təbii ki, bunlar sırf şayələrdir, bir də orta şayələr var, bir də faktlar var. Faktlar bundan xəbər verir ki, Rusiyanın prezidenti terrorçudur və onunla danışığın heç bir əhəmiyyəti yoxdur. Podolyak Twitterdə bir post paylaşıb Prigojin haqqında. Əlbəttə gözləmək lazımdır ki, buluzlar çəkilsin.
Amma eyni zamanda deməliyik ki, bu aydındır ki, Putin heç kəsə terroru bağışlamır. Və məhz buna görə o susmuşdu iyun ayında 2023-də. O sadəcə olaraq məqam gözləyirdi. Aydındır ki, Prigojina ölüm orderini Putin özü imzalayıb və Lukaşenkanın qəribə garantiyaları, Putin isə eyni zamanda absurd dəhşətləri bunun göstəricisidir və Prigojinin nümayişkanə surətdə məhv edilməsi və Wagner komandanlığının məhv edilməsi 2 ay sonra qiyamdan sonra bu onun siqnal bu Putinin Rusiya elitasına 2024-cü il seçkiləri ərəfəsində vermiş olduğu siqnaldır. Bilin bunu, mənə sədaqətsiz olanı ölüm gözləyir. Bu eyni zamanda Rusiya ordusuna siqnaldır. Heç bir SVO qəhrəmanı olmayacaq. Bu əgər Ukraynanın tribunalı olmazsa, siz FSB-nin gülləsi ilə öləcəksiniz. Yaxşı olsun. Biz də bayaqdan bundan danışırıq ki, yəni 2024-cü il 17 martda Putinin seçkiləridir. Yəni padəlövlük olar ki, Rusiyadan nəsə bir normal seçki, yaxud ki, Putinin öz xoşu ilə hakimiyyətdən çəkilmək filan məsələlər. Təbii ki, xəbərdarlıqdır, qorxun məndən deməkdir, məndən qorxmalısınız, bilin, eşidin. Yəni, elə Mikhailo da həmən yəni, eyni şeyi bayaqdan biz sizdən danışdıqlarımız deyib, təbii ki. Nədən qayıdıb, yəni belə bir versiya da var, niyə Prigojin iki təyyarə ilə Rusiya qayıtmaq istəyib, yəni bu versiya da var. Dediyim kimi, deməli bu Afrikalıların ki, bir toplantısı var idi Leningraddan və Peter, Sankt-Peterburg iqtisadi görüşündə sonra bu taxıl-maxıl məsələləri ilə bağlı. Belə görünür ki, yadınıza gəlir, orada Prigojinin bir səfirlərin biri ilə, yoxsa hansısa prezidentin biri ilə bir şəkildə var idi. Belə görsən, bir səfirlərin. Bəli. Gələn analitik yazılardan yəni məlumatdır da, yəni bunlar biz təsdiq olunmur, hər halda belə deyirlər ki, həmən görüş vaxtı Putin və onun yaxın ətrafı Afrika ölkələrinin rəhbərlərinə göstəriş verib ki, Prigojin məsələsindən imtina edirsiniz və bizim yeni hərbi hissələrimiz, yəni dediyim Redut, yəqin bununla da bağlı sabah bir üçün yazılar çıxar. Bunlar da Müdafiə Nazirliyinin özünün yığdığı qruplardır. Şoyguya tabidirlər. Görünür Putin Şoygu ilə vidalaşmaq istəmir, istəməyəcək də, yəqin onu oxşuyur. Və Prigojinin Afrikada olanda özünə qarşı görmüşdür, biz ki, cümündən qabaq onun bir müraciəti var idi. Fufaykadan filan, nə bilim, ceyibdir, 50 dərəcə isti var burada. Avtomat da əlində, arada bir avtomat da göstərir. Göydə də bulut var, 50 dərəcə isti də göydə. Yəni bu fizikanın qanunlarına da ziddi, yəni bulut deyəndə buxardır da, bulut da nədir. Hə, bax, belə nəsə qəribə bir çəkiliş də var idi orada, deyilənə görə, o siz dediyiniz bayaq dediyiniz bu deyil, yox səhrada bir dənə avtomobil var, yox o deyil, başqa şəkildə, bəli, Ukraynadakıdır, Ukrayna vaxtdakıdır. Deməli Cuya belə bir versiyada var ki, bandit terrorçu Putin bunlarla görüşəndə Peskovun dediyi görüşdə, yəni Le Figaro yazdı, yadınıza gəldi, sonra bunlar məcbur oldular ki, təsdiq eləsinlər. Orada belə bir danışıq da olubmuş. Yəni, bunlar banditlərdir, bunların danışıq, bunların bütün məsələləri ancaq sözdən keçir, danışıqdan keçir. Sən bir-birlərinin dilindən tutmaqdan keçir. Ki, belə bir söhbət olub ki, Prigojin daha kütləvi müraciətlər etməyəcək. Prigojin, yəni o görüşdə, 30 nəfər yox görüşdə belə bir razılaşma da var imiş ki, Cuyada indi dediyim, oxuduğumuz məqalələrdən deyirəm. Ki, bir daha sən kütləvi müraciət etməyəsən və Putinin, necə deyərlər, son əsəbləşməsinin və belə bir qərarı verməsinin səbəblərindən biri də budur ki, Afrikadan Rusiya qayıtmamış, yəni bu artıq gedir ora, görür ki, bu dövlət başçıları, Afrika liderləri deyirlər ki, yox, sənlə işləmirik. Bizə deyib ki, Putin deyib ki, başqalar gələcək, başqa hərbi hissələr gələcək, o Redut dediyim, yəni sağlıq olsun, yəqin ondan bağlı böyük bir yazılar çıxacaq, çünki doğrudan da belə bir nabor gedir, Rusiyada gedir. Yəni
təzə, Wagner tipli yeni bir qurum yaradırlar. Bu var, bu həqiqətdir. Hə, ona görə gəlməyinin səbəbi də budur və Afrikadan onun müraciəti bandit Varavskoy Putin'in güya əsəblərini körürüyüb. Axı biz danışmışdıq ki, sən bir də publik həyatda. Bayaq siz dediniz, reyting cədvəlində Putin'dən artıq taban-tabana, yəni reyting cədvələrində artıq Prigojin, o belə bir ifadə var, reyting uznavaymışdı. Prigojini Rusiyada artıq az qala Putin qədər tanıyırdılar. İndi səs verəcəydilər, verməyəcəydilər başqa məsələdir. Amma reyting uznavaymışdı, doğrudan Prigojin də çox yüksəkdi. O cümlədən də belə deyək, vətənpərvər kəsimdə. Vətənpərvər, o vətənpərvər kəsimdə ki, cüya Rusiyanın xüsusi missiyası var, Rus pravoslaviyası xüsusi bir pravoslaviyadır, Rusların xüsusi böyük bir mənəviyyatı var, qərbdə üzr istəyirəm, hamı mavidir, qərbdə hamı nə bilim belədir, elədir, cüya bunlar dünyanı uçurumdan xilas eləməlidirlər, yəni Rusiyada belə narrativlər var. Və Prigojin bu tipli ruhi xəstə insanların, mən deyərdim hətta, onların qəhrəmanıdır. Və Prigojinin yenidən kütləvi çıxışı, müraciəti ki, Rusiyanın maraqlarını biz qoruyuruq, yəqin qulaq asmısınız. Bizim burada işlərimiz əla gedir, biz Rusiyanın maraqlarını qoruyuruq. Rusiya dövlətin böyüdəcəyi, hamının nə bilim əleyhinə gedir, belə-belə-belə nəsə bir populist, belə bir yalancı bir çıxışdır. Ola bilsin ki, təbii ki, təsir edib. Çünki deyilənlərə görə Putinin kabinetindəki görüşdə o belə bir söz deyib ki, bir daha kütləvi çıxış etməyəcək. Yəni, əslində bunu bir ictimai edam da hesab etmək olar. Çünki aydındır ki, bu iyun ayından gözləniləndi, amma nəyə görə indi, nəyə görə 2 ay sonra? Əvvəla 2 ay müddətində Kremlə vacib idi öyrənsin ki, Prigojinin bu planda daha kimlər iştirak edib. Və eyni zamanda axı unutmayaq ki, bir qətli törətmək də vaxt tələb edir və yəqin ki, hələ də ümid var idi ki, Wagner'dan nələrsə qopartmaq olar, doğrudan da nəyəsə işə yaraya bilər. Hər halda yaradı da, biz gördük ki, belə şantaj etmək üçün Qərbi, Polşanı, Baltik Respublikaları məhz Prigojindən, məhz Wagnerçilardan istifadə etdi. Amma hər halda görsənən odur ki, Putin yəni o qərarını verdi ki, mənə sadiq olmayacaqsansa öləcəksən. Və biz bilirik ki, bu mafios kriminal rejimlərdə çox vacibdir. Yəni vacib olan sənin müharibə keyfiyyətlərin, müharibə aparma keyfiyyətin deyil, yaxud peşəkarlığın deyil və s. Vacib olan həmişə birinci sədaqətdəsinə. Biz bunu Azərbaycanda da dəfələrlə görmüşük. Və onu götürüb-qoy etmək ki, nə zaman ən yaxşı vaxtdır. Həm bunun başını yemək, həm də özünü üçün daha az itki ilə. Çünki mən belə başa düşürəm ki, əgər Prigojin Belarusda başını yeyilsəydi, o heç şübhəsiz ki, Lukashenko bundan itirəcəkdi. Yəni, Lukashenko axmaq yerinə qalacaqdı, elə deyilmi? Çünki Lukashenko deyir ki, mən özüm onu dəvət etmişəm. Elə 4 gün əvvəl müsahibəsində deyir ki, mən özüm dəvət etdim Wagner'ı, Prigojini buraya. Və sən onun orada başını yemək, yəqin ki, bu Lukashenko özü bunu götürməzdi. Və baxın, bu Rusiya ərazisində onun başını yedi. Özdə Sankt-Peterburqdan Moskva uçan təyyarədə. Yəni, açıq aydın... Özdə Valdayın, Sevinç xanım, Valdayın 50 kilometrində. Putinin əsas bunkerinin 50 kilometrində. Məsələ burasından ki, təbii, siz haqlısınız. Əgər Belarusiyada belə bir hadisə baş versəydi, təbii çölcə düşəcəkdi, həm də Belarus hakimiyyətinin xəbəri olmalıdır, onda xüsusi xidmət orqanlarının xəbəri olmalıdır. Həm çölcə düşməklə bağlı, həm də Rusiyanın daxilində bayaq dediyimiz o vətənpərvər kəsim, Rusiyanın vətənpərvər kəsimi təbii ki, bunu Belarusa bağışlamaz. Yəni, bu edamdır və bu ictimai edamdır. Əslində, Rusiya ordusunda bu var. Elə yerin altında, nə bilim, balaca mini həbsxanalar adamı cəzalandırmaq üçün məhkəməsiz və s. salır orada, aylardan saxlayır, yaxud əskərləri gicgahından vurur, öldürür. Bu da ictimai bir publik hamının görməsi üçün nümayişkənə surətdə edam etməkdir. Hamıya dərs olsun. Təbii, təbii, göstərməkdə, amma yəni daxı bunun əki tərəfi də var da, elinizi deyirlər, o gücün əki tək gücü də var da, yəni bu belə bir demonstrativ göstərir,
Deməli, Rusiya establishmentində, o cümlədən məsələn Kremldə bir də hamı dərk edir ki, mən nə qədər də Putinə yaxın olsam, hər halda insan belədir də, bir onun bir düşüncə tərzi var, özü ilə bağlı, necə deyilir, özünü qorumaq düşüncəsi var. Və başa düşürlər ki, bu adamla danışmağın xeyri yoxdur, bunun garantiyasının xeyri yoxdur. O cümlədən də hərbi hissələrin dediyim kimi o komandanlar, Müdafiə Nazirindəki bunun o özünün insanları yaxud FSB-də olsun, ya Kremldəki o güllələr var, orada fərqli-fərqli maliyyə qrupları var, oliqarx qrupları var. Bunlar hamısı bu siz dediyiniz kimi kütləvi edam aktı ilə, ictimai edam aktı ilə bir daha əmin olurlar ki, və o cümlədən Qərb əmin olur ki, bu adam xəstədir, bu adam doğrudan terrorçudur və bunun verdiyi sözün elə Putin'in ağzından çıxan bir hava kimi qəbul etmək lazımdır. Bunun bir söz tutması, mən dövlət başçısıyam, yaxud mən bunu demişəm, garantiya vermişəm, belə anlayışlar yoxdur bu insan üçün. Bu adam banditdir, faktiki banditdir. Yəni mafiya məntiqidir də, Bəli. mafiya. Sən mənə qəbul etmirsən, sən mənə təhlükəsizsən, mən səni yığışdırıram. Və mən düşünürəm ki, bu əslində Wagner'ın da sonudur. Yəni görünür elə bir dəfəlik ay Wagner gedəcək, Wagner'ı Afrikanı bağışladıq, sən Ukraynadan çıx, Belarus. Görünür bunlar heç birisi yaramadı. Və nəsə fərqli bir şeydir. Mən çünki düşünmürəm ki, yəni eyni qrup bundan sonra əvvəlki kimi davam eləyə biləcək. Əslində Putin'in deməsi ki, mən bir ildə 1 milyard dollar nə bilim, pul ayırmışam Wagner'a. Özü də ondan ötürüydü ki, həmin o Wagner vizyonunu öldürsün, yaxud o qəhrəmanlıq salnaməsini öldürsün. Yəni o adamların gözündə bu Prigojinin özünün yaratmış yaxud yaratmış olduğu bir şey olmasın ki, onun da sahibi elə mən idim. Mən idim onu yaradan, mən də onu aradan götürdüm. Və mən düşünürəm ki, biz eyni zamanda yəni bu həm də belə deyək, məhz Rusiyada bunu bitirmək. Yəni əgər bu həqiqətən də buna bir kütlə tərəfindən, əhali tərəfindən bir çox güclü reaksiya olarsa, yəni adamlar ki, sən niyə qəhrəmanı öldürürsən və s. belaxır, Moskvanın ikinci bir çıxış yolu da olacaq. Deyəcək ki, bu terroru edən Qərbdir, Amerikadır. Biz neyə Ukraynanın Gözdumanı deputatı dedi. Ukraynalıları Artıq yedirtdiler. var, hə, artıq Ha, var deyirlər. Markov da dedi. Bir dəfə de bunlar yani təbii de kimi saat deyir öz müstəqillik günlərinə hədiyyə hazırlayıblar şey Ukrayna. Çünki bilirsiniz bu günlərinə baş verib. Ukraynalar Rusiyadan axı bir 1800 ekipajı qatıb gəlib Ukraynaya. Vertolyot qatırdıblar. Yani Kharkiv vilayətində birinci dəyə düşüblər, orada pilot iki nəfəri güllələyib və Ukrayna xüsusi xidmət orqanları onun ailəsini 6 ay əvvəl daşıyıb gətirib Ukraynaya. Bugünləri bir 1800 də qatırılıb gətirilib. Yani bilirsiniz, müharibə belə bir deyək də kulminasiya nöqtəsindən müəyyən mənada yaxınlaşır və Putin yaxşı görünür, dərk edir ki, ya indi də oradan bütün ipləri, bütün o məsələləri əlinə yığmalıdır və nəyisə dəyişə bilər. Ya da yani bilirsiniz siz deyirdiniz Rubikon. Rubikondur deyir Rusya'da. Her şeyin Rubikonudur. Her şeyin bu çağın sümüyə dirəndiyi dövrdür. Məsələn, mən çox yaxşı, ben məsləhət də görərdim, dostlarımız da oxusunlar. Bizim General Kirvanos var, yani şəhərin mərkəzindəki aerodromu tutmamağı, destans düşməyinin qarşısını almaq üçün sürtüşe şey yağlarından ne bileyim bu güne bakan yağların tövmüşler. Neyse böyle bir güzel bizim bir generalimiz var. O büyünleri ve bizim inandığımız mənbədir. Ve o büyünleri deyir ki, ben bildirirəm ki, artık Rusya'nın ikinci səddi yarılıb. Ve minalanmış sahələr getdikcə həndəsi silsilə ilə azalır. Ukrayna silahlı qüvvələri doğrudan da yaxşı əməliyyatlar həyata keçirirlər. Təbii ki, bunu nə qışqırmırlar, nə bağırmırlar, amma məsələn, siz yəqin ki, tanıyırsınız David Petraeus, Mərkəzi Kəşfiyyat İdarəsinin, CERU-nun keçmiş başçısı. O bu günləri açıq mətnlə deyir ki, Ukrayna qarşısına qoyduğu bütün məqsədlərə hətta artıqlaması ilə nail olur. Nə deməkdir? Yəni, Rusiya Silahlı Qüvvələrin həm də Amerikanın narrativi, həm də Qərbin, NATO-nun narrativi olaraq
Rusya silahlı qüvvələri məhv etməkdə davam edir. Yəni indi gündə bir 100 metr gedir, yaxud 100 kilometr gedir, məsələ deyil. Qoşun olmayandan sonra, Rusiyanın qoşunu qırılandan sonra onsuz da həmin yaşayış məntəqələri boşalacaq da. Yəni, bugünlər axşam gələn məlumatlardan da belə oldu ki, bu Prigojin məsələsi ki, necə deyərlər, informasiya məkanına düşdü və bütün o cümlədən Ukrayna məkanında ki, başladılar danışmağa, bildirdilər ki, güya Tavriya istiqamətindən, yəni Xersondan Kırım istiqamətində iki hərbi hissədə deməli, dizertirlik baş verib. Rusiya hərbi hissələrində dizertirlik baş verib. Putin təbii ki, bunları görür. Putin bunları təbii ki, bilir və necə deyirlər, özü üçün bir son şans yaradır. Hamıya eyni zamanda bir mesaj verir və bütün dünyada mesaj verir. Öz ətrafına da mesaj verir ki, Mikhailo dediyi kimi, Padalyak dediyi kimi, bilin, eşidin, qorxun, mən qorxulu adamam, mən terrorçuyam, mən dediyimi, yəni mənə qarşı olmaz. Nə istəyirsiniz eləyin, amma mənlə gərək, mənlə hesablaşasın. Və belədir vəziyyət. Mən düşünürəm ki, əslində o Rusiya Müdafiə Nazirliyi təklif edəndə bu hələ iyun ayından əvvəl olmuşdu. Doğrusu iyunun 23-dən əvvəl, bir neçə gün əvvəl olmuşdu. Müdafiə Nazirliyi təklif edəndə Prigojina ki, Wagner kontrakt müqavilə bağlasın ordu ilə, faktiki olaraq ordunun bir hissəsinə çevrilsin. Ki bu da Prigojin üçün əslə qəbul edilməz idi. Yəni, onlar həmişə elit olublar, onların silahı həmişə fərqli olub. Sən özün onu, Wagner özü o cür yaradılıb ki, güya o ordu deyil, güya o bir xüsusi qüvvədir və s. Və faktiki olaraq, bu ona bənzəyir ki, o Shakespeare'in məşhur bir ifadəsi var. The only way out is the way through. O Macbeth əsərində. Bütün o qan gölünün içərisində sən deyir, indi buradan sən necə çıxacaqsan? Deyir, yeganə çıxış yolu yarıb keçməkdir. Yəni, faktiki olaraq o Şayqunun o təklifi həmin o qərar o zaman verilmişdi. Yəni, onlar artıq o tərəzinin gözünə qoyurlar ki, Wagner'ı saxlamaqdan mı qazanırlar, itirməkdən mi qazanırlar? Ümid var mı ki, bu Wagner'ı biz hər halda onlar üçün əsas həmişə pul olub, Prigojin üçün və s. Amma görünür ki, o danışığa gələ bilməyiblər və ona görə də bu məhv etmək qərarı, yəni Prigojin əslində o qiyamı özü də cavabıydı. O cavab idi ona görə ki, onu artıq aldadırdılar, onu artıq oyundan çıxarırdılar və s. Və qərar sadəcə olaraq verilmişdi. Baxın, bu iki ay ərzində nə qədər söhbətlər gəzdi ki, həqiqətən də Rusiya hərbi maşını dəyişiklik olacaq, Şayqu və Gerasimov gedəcək. Elə bu yaxınlarda Bloomberg yazırdı ki, 5 mötəbər mənbə bildirir ki, doğrudan da Rusiya hərbi elita siyasi elisi bu söhbətlər gedir. Onlar narazıdırlar müharibənin getməsindən, rəhbərlik dəyişməli, təzə qan gətirilməlidir və s. Amma görsənən odur ki, yəni, yenə də o mafiya qanun qaydaları, mən razıyam necə gedir, qoy məni aldatsınlar, mən yatsar, mən çaram burada, mən istədiyim olacaq, mən məntiqi eşitməyəcəm, mən o Prigojinin deməsi ki, müharibəni bitir, bağla, cəmaatı geri çağır və s. Yox. Yəni, mən əslində düşünürəm ki, bu həm də onun başlanğıcı ola bilər ki, doğrudan da çoxdan söhbəti gedir, amma ona getmir. Total bir səfərbərlik də ola bilər. Çünki bugün onun qarşısındakı ən böyük müxalifət Prigojin qiyamçıları idi. Onları da sən kənara tulursansa və başını yiyirsənsə, bəlkə də biz bunu da gözləməli ki, yaxın günlər, həftələr ərzində bu addıma da gedər. Yəni, bu daha da sərtləşmənin, daha da radikallaşmağın anonsudur. Çünki Rövşən Cavadov da elə oldu. Rövşən Cavadov qiyabının yatırılması o ən daha da sərtləşməklə, o ən axırıncı müxalifətində başını yiyirsən və ondan sonra, əlbəttə, biz xatırlayırıq ki, yüzlərlə adam həbsxanalara atıldı və s. və ilaxır. Yeri gəlmiş ki, bu da mümkündür. Yəni, bu təsadüf deyil ki, eyni gündə həm də Suravikinin işdən çıxarıldı. Bəli, bəli. Bilirsiniz, nə də ola bilər? Məsələn, təbii ki, bir versiyadır, amma belə bir ehtimallar qoruna bilər. Bilirsiniz, Rusiya hakimiyyəti, o cümlədən Putin, dediyimiz kimi, strateji deyil, böyük məsələlərdə oyuncu deyil, amma xırda taktiki məsələlərdə FSB-nin yetişdirdiyi bir zabit olduğuna görə taktiki, qısa müddətli məsələlərdə bunlar, belə deyək, oyuncudurlar. O cümlədən onların informasiya məkanında belədir. Məsələn, nə ola bilər?
Trelastik tapıla bilər növbəti. Çünki Bloomberg agentliyi siz də bilirsiniz, hamı bilir ki, çox mötəbər bir agentlikdir. Yəni, bilmədiyin yazan deyil və nəyəsə hansısa bir əsaslarla bunu deyir. Məsələn, nə ola bilər? Bu gedişlə, məsələn, sabahları Rusiya prezidenti deyər ki, Şoygu vurub bunun təyyarəsi. Şoygunda başım belə yiyər. Yəni, bu da ola bilər. Çünki axı, siz bayaqları gözəl bir ifadə dediniz. Atları necə deyirlər, dəyişmirlər də o şeydə, döncələrdə dəyişmirlər, nə bilim, bilirsiniz nə demək istəyirəm. Hə, məsələn, belə bir versiya da ola bilər. Belə bir versiya gözlənləndir ki, güya Prigojin mənim xəbərim yoxdur. Müdafiə Nazirliyindəki Strelçnik, yəni tutaq ki, həmin o Valdai istiqamətin qoruyan S-300-dər ki, hava hücumundan, havadan müdafiə sistemlərinin tutaq ki, belə deyək də, Rusiyanın Moskvadan Müdafiə Nazirliyindən göstəriş verilib. Aha, deməli, Şoygu bizim qəhrəmanımızı vurub, mələ bununla danışmışdım, razılaşmışdım. Yəni, belə versiyalar da ola bilər. Çünki, bilirsiniz, FSB və bu tipli ki, o dediyimiz kimi, o konspiroloji strukturlar, Mnaga Khodovka, yəni çox gedişli, güya öz aləmlərində belə böyük bir operasiya qururlar. Amma hamı bilir ki, bütün dünya bilir ki, Putinin xəbəri olmadan heç kəsə, yəni Rusiya ərazisində hər hansı bir atəş atıla bilməz. Belə, yəni, heç şübhəsiz ki, yəni, adamlar heç şübhəsiz ki, hər şeyi xatırlayacaq. Baxın, biz elə bu kişi bir söhbətimizdə nələr yadımıza düşdü. Biz hər çəngi gecə gündüz onları dinləmirdik. Mən bilirəm ki, Rus vətəndaşları üçün o oğulları müharibədə olanlar bunları qat-qat daha yaxından izləyirlər ki, Prigojin hər videosu, həm çıxış, hər şeyi də yada salacaqlar. Hər şey yada düşəcək ki, o əslində nələr deyirdi və bu qarşı durma əslində nəyin üstündə idi. Ən əsası isə bilirsiniz, bu Ukraynanın həm də qələbəsi və Rus ordusuna çox böyük bir zərbədir. Ona görə ki, onsuz da çox bərbaddır Rus ordusunda vəziyyət. Onsuz da bunlar, nə bilim, bir qərb silahından çıxıb, o bir qərb silahının vəlvələsinə düşürlər. Nə bilim, bir əks hücumdan vəlvələsindən o bir xəbərlər düşürlər. Çünki başa düşürlər ki, bunlar bu ədalətli müharibə deyil də və dünya sənə qarşıdır. Və belə bir bərbad vəziyyətin sənin üstündə həm də onu əlavə edirsən ki, yəni sən hətta döyüşsən də, canından da keçirsən və səni heç nə edirlər. Sadəcə olaraq burada bu müharibədə yeganə və yeganə olan əsas barometr, əsas göstərici odur ki, sən Putinə, o çara sadaqətlisən yoxsa yox. Və salam, yəni mən düşünürəm ki, bunun bizim üçün də əhəmiyyəti var. Ona görə ki, bu eynisini Azərbaycanda elədiklərini, Qarabağda elədiklərini, nə qədər general əslində aradan yığışdırılıb, biz nə qədər general ümumiyyətlə itib, nə qədər öz oliqarxlarının başını yiyiblər. Yəni, içdən o dava, saraydakı dava gedir, hərdən bizə bir meyit çıxır ortaya, ki, indi bunun başı, indi bu pəncərədən düşdü, yıxıldı. Niyə görə Ukraynada bu olmur? Yo, təbii, razıyam. Nələ elementar sizdə bax, general dediniz, mənim yadıma gəldi. Yəni, görmüşdüm mən onu, demirəm, dost olmuşuq, yaxın tanış olmuşuq. General Rail Rızayev. Məsələn, onun öldürülməsi peşəkar bir killerin, yax, peşəkar bir əməliyyat idi də, hamımız bilirik ki, heç onun sürücüsü hiss eləməyib ki, onu necə vurublar. Yəni, aparıb, yadınıza gəlir, baş verən, zibili, üzr istəyirəm, aparıb atıb. Müdafiə Nazirinin müavini. Müdafiə Nazirinin müavini həm də hərbi hava qüvvələrinin gərəkli komandanı idi. Bəli, belə hadisələr baş verir və bu sizlə yenə qayıdağı o söhbətə. Kollektiv KGB sistemi sınır. Yeni o dərk edilən dəyərlər dünyasını qəbul edə bilmirlər və bu terror qruplarıdır. Bunlar terror tipli idarə edirlər də dövlətləri. Bunların başqa idarə etmək formaları yoxdur. Hətta yadımıza gəlirsə Şərəf Rəşidov var idi və Özbəkistanın birinci katibi ki, 20 idi, o da birinci katib işləyirdi. Onun bir, necə ki, indi Qadırov, üzr istəyirəm ifadəmə görə, sizdən min dəfə üzr istəyirəm, tutduğu insanların bədəninə əqrəb attırır. Qadırov, mən hesabatları oxumuşum. Özünə düşmən bildiyi çeçenlərin bədəninə əqrəblər doldurtdurur ki, bax, elə bir əzabla, əziyyətlə, nə bilim, o orta əsrlərdə görmüşdük də belə ki, onlar
nə bilim, ilanların içine atmaq, pələngçilərə atmaq və həmənki düşüncə tərzidir. Bu düşüncə tərzində olan insanlar bir-birlərini dartıb, gətirib çıxardıblar hamısı müəyyən bir vəzifəyə. O sistemdə sınanda təbii ki, istənilən bir alternativi, istənilən hər hansı bir. Halbuki, məsələn, deyərdim ki, heç Prigojin elə bir böyük bir sərkərdə də deyil, amma Rusiya ordusunun fonunda təbii ki, sərkərdədir. Çünki NATO qoşunlarının özünün göstəriciləri var. Məsələn, NATO sistemində, o cümlədə, məsələn, Pentagonun səhifəsində oxumaq olar. Bir əsgər əgər həlak olursa, 7 nəfərə qədər yaralana bilər. Ha, Rusiya ordusunda, axırıncı New York Times'in verdiyi məqalədə də görsənir və bu doğrudan da belədir. Rusiya ordusunda bir nəfər öləndə ikisi yaralanır. Çox, çox pis göstəricidir, göstəricidir. Hər halda Prigojinin dediyi rəqəm bundan ibarət idi. Dedi ki, 20 min biz itki vermişik, 40 nəfərdə ağır yaralımız var. 60 bin nəfər itki dedi. Amma məsələn, tutaq ki, Pentagonda, yaxud NATO'da, yaxud nə bilim, Amerikanın Avropadakı qoşunlarında tutaq ki, belə bir əməliyyatda məsələn, iki əsgər ölərsə, ikisi də yaralanarsa, bu böyük bir cephedir. Böyük bir hadisə hesab olunur orduda, qərb ordularında. Çünki onlarda ictimai nəzarətlər var, orada müəyyən standartlar var, onlar qorunmurlar. Amma Rusiya ordusu o qədər bərbatdır ki, onların fonunda təbii ki, Prigojin xalq qəhrəmanıdır. Döyüşdən gəlmiş qəhrəmandır və deyir ki, bu müharibənin mənası yoxdur. Ay cəmat övladlarınızı da qırdırırlar boş yerə, çünki o bir nəfər marşal pagonu istəyirdi və bunu da alıb. Mən belə görürəm, yəni belə də görsənə bilər, hər halda veriliş boyu beynimə gəldi. Yəqin çalışacaq ki, Putin Prigojinin öldürülməsini öz boynundan atsın. Halbuki bilir, bütün dünya bilir ki, bunun əməlidir. Amma nəsə bir ictimaiyyət üçün axı bunu eləməlidir. Axı deyə bilməz ki, mən bu terror göstərişimi vermişəm. Elə bilirəm, nəsə bu hava mühücumundan müdafiə sistemi ya şoygunun ya cirasimunun üstünə atmaq istəyirdilər. Nəsə yəqin bunu oxuşaya bilər. Təbii-təbii, yəni ona görə ki, həmişə bilirsiniz, ağ qara oynayacaqlar da. Yəni əgər kiminsə xoşuna gəlirsə bu fikir ki, bax görsəm Putin mujik, kişisən sən, sən göstərdin kto is kto, kto boss. Onlar qoy inansınlar ki, bəli, mən elə mən özüm yığmışam, mən özüm onu öldürtmüşəm, çünki hamıya dərs olsun. Amma o adamlar ki, məsələn, biraz qanuna inanırlar, demokrasiya inanırlar, o adamlar ki, fikirləşir ki, bu nətər oldu, sən bizim vətənpərvərimizi də axırına çıxırsan, nətər sən ali baş komandansan, onlar üçün onlar təsdiqlənməyəcək. Siz görəcəksiniz ki, onlar heç vaxt, nə qədər ki, Putin hakimiyyətdədir, o heç vaxt Prigojinin ictimai edamındakı əlinin rolunu olduğunu təsdiqləməyəcək həmin o qrup adamlar üçün. Ki, o qoyunlar hesab etsinlər ki, elə o deyil ki, siz görmüşsünüz hardasa Piskov, yaxud Putin, ya başqası bunu təsdiqləsin ki, onlar iştirak ediblər. Yox, onlar əksinə öz 5-ci kolonları, öz agentlikləri, yandaş medis vasitəsinə bu fikirləri də ortaya atacaqlar. Onlar da bu barda məqalə yazacaqlar ki, bu Ukraynanın işi ola bilər, bu Amerikanın işi ola bilər. Amerika ona görə Belarusdan öz vətəndaşlarını çıxır. Çünki onlar bilirdilər ki, sabahsı günü onlar Prigojini aradan yığışdıracaq. Yəni, bütün bunlar ondan ötürüdür ki, o vals oynamaq üçün. Ən əsası isə ictimai etirazın qarşısını almaq üçün. Və bu situasiyadan qələbə ilə çıx, yəni mümkün qələbə, indi bunu qələbə adlandırmaq mümkün, daha az itki ilə çıxmaqdan ötürü ki, əksəriyyət onsuz da mən əminəm ki, bugün biz istənilən Rus vətəndaşını danışdırsa, kim öldürmüş ola bilir, kimdən gəlmiş ola bilir bu siyasi sifariş, deyəcəklər ki, Putin şəxsən özündən bu qərarları ancaq o verə bilir, bu səviyyədə bu məsələ həll oluna bilir. Amma inanmaq istəməyənlər qoy inanmasınlar. Etiraz edənlər desinlər ki, bax sizin əlinizdə bir kağız yox, siz harda görün, hansı bir məmur bunu təsdiqləyib. Ona görə bu vəziyyət hələ uzun müddət davam edəcək. Amma əlbəttə ki, mən elə gəlir ki, burada bir açıq sual yoxdur. Bu belə olmalıydı. Və bu bir daha göstərir ki, Rusiya necə bir rejimdir. Və Rusiyada məsələlər, qarşı durmalar, mübahisələr necə həll olunur. Sizin mübahisənin olmasında problem yoxdur. İstənilən ölkədə, istənilən sistemdə mübahisələr yaranır. Bundan ötürü mübahisə platformaları vardır. Əgər cinayət törədilibsə, bundan ötürü məhkəmələr vardır. Hansı sistemlərdə bu yoxdur? Yenə də mafiya kimi idarə olunan. Təbii, Sevinç xanım, siz bir neçə dəfə Qarakənd qəzasını dediniz, bir daha öz adımdan, yəni hamımızın adımızdan
O insanların, yani milletimizin say seçme evlatlarıyla bağlı tabii ki derin ağrı çekirik, derin hüzün çekirik. Bu dövlət terror dövlətidir. Yani bunun adı, bilirsiniz adam mənim, şəxsən məni yandıran nədir? Bu terror dövlətinin qulağının dibinde cənnət məkan Azərbaycan xalqı 105 il bundan əvvəl dövlət qura bilib. Özdə parlamentli respublika. O biri yaramaz, üzr istəyirəm, İran kimi bir yaramaz, feodal, İslamı əlində oyuncaq eləyən bir dövlətin iki imperiyanın arasında dövlət quran bir xalq imperiyanın arasında. Bugünkü həyata layiq deyil. Onun elə say seçmə övladların qonşu terror dövlətləri öldürməməlidirlər. Öldürə bilməməlidirlər. Yəni bizim bilirik Rusya kimdir, bilirik İran kimdir. Amma bizim özümüzdə də bir təpər olmalıdır. Biz özümüz bunları dərk eləməliyik. Gecə saat 1-də, 2-də efirə çıxırıq ki, yəni bu məlumatları biz çatdıraq ki, bu belədir. Yəni bizim qonşumuz Rusya, ki o şeydə, Qarabağdakı dırnaqarası sülh məramlılar var, o terror dəstəsidir. Yəni bunu bilmək lazımdır. Azərbaycan Respublikası əleyhinə olan bir terror qurumudur. Haçan Moskvadan, nə bilim Putin ətrafından, özündən bir sifariş gələ bilərsə, çox böyük fəlakətlər baş verə bilər. Bunun biz, necə deyərlər, hər gün, hər an qayğısını çəkməliyik. Biz xalq olaraq ki, bizim həyatımız təhlükədədir, dövlətimiz istədiklərini eləyə bilərlər. Yəni bu haqqı da. Bugünkü əgər dünənə qədər buna çay verən, yemək verən, nə bilim restoranına gedən, inandığı, zəhərləməyəcəyinə inandığı Priqojini belə öldürürsə, Azərbaycan xalqı, yaxud Ukraynalıların, raddomların tankla birbaşa şey deyirlər, Priamaya Navotka. Məsələn, şeydə Papasnada olmuşdu, Rubejnində olmuşdu, demək Sevinç xanım gəlirlər, tank bilirsiniz də 5 kilometr vurur. Biri görürlər ki, raddomdur, raddomda qadınlar var da. Bax, Allah hamd olsun, yəni bunlar cinayət faktlarında mən görmüşüm. Bizim general, baş prokurorluqda var bu məsələlər. Birbaşa raddomu tankla vururlar. Yəni bunlar belə yaramazdılar. Bunlar terrorçudurlar. Və bu terrorçuların başında duran da odur. Biz xalq və ictimaiyyət dövlət olaraq Putin'e inana bilmərik. Onunla heç bir müttəfiqlikdən söhbət edə bilməz. Yəni budur faciə. Faciəmiz budur.